Salamlar. Smartman efirdədir, mən DJ Tural və bugün maraqlı bir məsələni sizlə danışmaq istəyirəm. iOS yenilənir, daha doğrusu iOS 17 beta gəlir. Hər iki yenilənmə biraz sonra bütün istifadəçilərə təqdim olunacaq. Mən artıq onu öz telefonuma yükləmişəm və istifadə də eləyirəm və sizlə bölüşmək istəyirəm ki, görəsən bunun içində hansı yeniliklər var ki, yeniliklər həqiqətən də çoxdur. Hal-hazırda ekranlarınızda bu cihazlardan hansıları yenilənməni dəstəkləyir, onu görürsünüz və üstəgəl 3 GB-a qədər yaddaş həcmini sizin telefonunuzdan götürəcək. Bəs iOS 17 beta-da hansı yeniliklər var? Mən sizə əsas yenilikləri qeyd etmək istəyirəm. Bunlardan biri gözləmə ekranıdır. Nə etmək olur? Əgər məsələn telefonunuzu elektrik mənbəyinə qoşursunuzsa, bu naqilsiz qoşulma olsun və ya naqillə qoşulma olsun, fərq eləməz. Və telefonunuzu bu cür vertikal çevirirsinizsə, telefon o vertikal olmanı tanıyır, əməliyyat sistemi onu tanıyır ki, bu vertikaldır və ekrana Amerikada çox dəbdə olan enli ekranlı, zəngli saat tipində bir gözləmə rejimi aktivləşdirilir. Bu arada gözləmə rejimini aktivləşdirmək üçün ayarlarda olan əsas bölməyə daxil olur və orada artıq yeni bir menünü görmüş olacaq. Biz orada onu həm gecə rejimində istifadə edə bilərik və ya gündüz rejimində istifadə edə bilərik. Gecə rejimində o qırmızı rəngdə olacaq, gündüz rejimində isə adi rənglərdən istifadə ediləcək. Amma bu o demək deyil ki, saat və ya təqvim və ya hava proqnozunun göstərməsi ancaq standartdır. Onu da biz özümüzə uyğun dəyişdirə bilərik. İstədiyimiz formada çevirə bilərik. Orada müxtəlif şəkillərdən olan, yəni fotoalbom kimi öz şəkillərimizə, xüsusi seçilmiş şəkillərimizdən ibarət slayd gedə bilər, yanında saat ola bilər və s. Amma burada bir dənə məqam var, onu da mən mütləq xatırlatmalıyam ki, bu zaman sizin telefonunuza gələn mesajlar ekranda görsənməyəcək. Yəni bu məlumatlandırma ekranı deyildir. Lakin ekranın yuxarı hissəsindən çəkəndə artıq siz başqa bir proqramı aktivləşdirmək, Podminiyə qoşulmaq, ekranın parlaqlığı və ya ekran qeydinin aparılmasını da aktivləşdirə bilərsiniz. Başqa bir yenilik isə divar kağızlarından bağlıdır. Yeni divar kağızlar gəlib. Məsələn, saatda olan, iWatch-da olan kaleidoskop kimi kaleidoskoplar gəlib. Onları da ayarlaya bilirsiniz. Üstəgəl astronomiya bölməsində planetlərin sayı artıb və artıq Mars, Uran və Saturn planeti belə əlavə edilib. Və üstəgəl biz burada istədiyimiz cür, məsələn burada təqvimdirsə, təqvimi dəyişdirə bilərik. Başqa bir yenilik isə artıq şriftlərin dəyişdirilməsinin biraz azaldılıb və istədiyimiz formaya onu sala bilirik. Rənglərini dəyişə bilirik. Bunlar əlavə olunub, daha optimallaşdırılıb və özümüzə uyğun formada. Hansı formada istəyiriksə o formada edə bilirik. Başqa bir yenilik isə widgetlər özü interaktiv olmağa başlayıb. Biz widgetlərə keçəndə artıq proqramı açmadan, məsələn musiqi proqramını açmadan birbaşa proqramda yəni musiqini də işə sala bilirik və çoxlu interaktiv deməli widgetləri də əlavə etməyimiz mümkündür. Başqa bir yenilik isə Spotlight-la bağlı olan bir yenilikdir. Spotlight axtarış verəndə məsəl üçün komanda, hər hansı bir komandaların verilməsi ilə bağlı dərhal sənə ən tez komandalar, yəni təklif edilə biləcək hansı komandalar varsa, onu da sənə verir. Nəinki proqram və ya komandalara aid olan, yəni hər hansı bir proqram təminatında əməliyyatı yerinə yetirmək üçün olan başqa əplərdən savayı daha tez nəyi həyata keçirə bilərsən, onunla bağlı tövsiyələrini də verir. Yəni bəlkə bunu da axtarırsan deyə tipli. Əlavə təsdiqləmə ilə bağlı bizim telefonumuza SMS-lər gəlir. Məsələn, hər hansı bir mail ünvanına daxil olanda və ya sosial şəbəkəyə daxil olanda artıq bu yadda saxlama təkcə SMS-lə yox, mail-a da məsələn 6 rəqəmli şifrə gələcəksə, o da yadda saxlanılır və siz şifrəni daxil edəndə mail-a gəlmiş şifrəni də sizə təqdim edə bilirlər. İkincisi, artıq gəlmiş şifrələr cihazlar arasında da saxlanılır. Misal üçün, siz iPad vasitəsilə daxil olursunuz. iPad vasitəsilə daxil olanda kod iPhone-a gəlir. iPhone-da və iPad-də o 6 rəqəmli şifrəni yığdığınız zaman sizə iPhone-un yaddaşında saxladılmış şifrəni təqdim edə bilir. Başqa bir yenilik isə şifrələrin ailə arasında və ya komanda yoldaşları arasında bölüşülməsidir. Və əgər siz, məsəl üçün, korporativ bir mailiniz varsa, korporativ sosial şəbəkəniz varsa, onun şifrəsini etibar etdiyiniz şəxslərin arasında bölüşdürə də bilərsiniz. Başqa bir yenilik isə mənim çox xoşuma gələn bir yenilikdir. Bu ekran vaxtı ilə bağlı edilmiş yenilikdir. Əsas gördüyümüz odur ki, ekrana qədər olan məsafə. Deməli, ekrana qədər olan məsafə nədir? Ekrana qədər olan məsafə odur ki, əgər sən onu aktivləşdirirsənsə və telefonu gözə yaxın gətirəndə hansı proqramla işləyirdinsə,
o bloklanır və telefonda mesaj gəlir ki, sən telefonu geri çəkməlisən. Bu daha çox uşaqlar üçün də faydalıdır. Məsələn, övladınız telefonla oynayırsa və ya telefonda hər hansı bir işlər görürsə, nəyəsə baxırsa, onu yaxına gətirəndə o bloklanır və deyir ki, telefonu uzağa tut. Əlavə olaraq burada hansı kontaktla nə qədər danışacağınızı müəyyən edə bilirsiniz. Misal üçün bir kontaktla danışmanı limitləyə bilərsiniz ki, 5 dəqiqədən artıq danışmayacağam və ya 10 dəqiqədən artıq danışmayacağam və bunun hamısını proqramın içərisində etmək mümkündür. Ünsiyyətin təhlükəsizliyi bölməsi var ki, bilir ki, Apple təhlükəsizliyə çox böyük önəm verir. Burada uşaqların, məsələn, sizdə telefonda müəyyən bir fotolar və ya videolar var, onu orada saxlamısınız. Məsələn, uşaqlar da telefondan oynayırlar. Bu şəkillərin kiməsə göndərilməsinin qarşısını almaq üçün bir bölmə var, onu aktivləşdirirsiniz və o şəkli və ya videonu uşaq istəməyərəkdən belə göndərə bilməyəcək. Yəni Apple şirkəti tərəfindən uşaq təhlükəsizliyi ilə bağlı bir çox məsələlər nəzərə alınıb. AirDrop-un daha bir yeniliyi ondan ibarətdir ki, tutaq ki, iki cihaz yanaşıdır və bir-birinə AirDrop vasitəsilə lokal şəbəkə vasitəsilə məlumat göndərilir. Əgər hər ikisinin də qeydiyyatdan keçmiş iCloud ünvanı varsa və tutaq ki, faylın həcmi böyüdür və cihazlar bir-birindən ayrılır. Tutaq ki, iki adamdır, biri gedir başqa yerə, vaxtım yoxdur gözləməyə. Bu dəfə artıq nə baş verir? Artıq internet üzərindən məlumat göndərilir ki, əgər məlumat böyükdürsə, iCloud vasitəsilə, internet vasitəsilə bu məlumatın göndərilməsi davam edir. AirPlay rejimdə artıq maşın öyrənmə sistemi ilə aktivləşir. Bu nə deməkdir? Məsələn, tutaq ki, hər hansı bir otaqdasınız, orada PodMini var və siz hər zaman o otaqda olanda səsi PodMiniyə ötürürsünüz və ya tutaq ki, qonaq otağına gedirsiniz, səsi ötürürsünüz Apple TV-yə. Sistem bunu öyrənir. Həmin otaqlara girəndə sizə təklif edə bilir ki, səsi artıq bölüşə bilərsiniz. Siz bunu adətən etdiyinizə görə sistem bunu sonra sizə təklif edə bilir. Bu arada onu da qeyd edim ki, SharePlay artıq bir neçə oteldə də işləyəcək. Zəng etmə bölməsi də dizayn olaraq dəyişib. Yuxarı hissədə bir boşluq yaranıb. Nəyə görə boşluq yaranıb, onu da izah edim. Çünki artıq biz ora profil şəkilləri qoya bilirik. Onun dizaynını dəyişə bilirik. Tutaq ki, şəklin rəngini də dəyişə bilirik, şəklin dərinliyini də dəyişə bilirik, şəklin ölçüsünü də dəyişə bilirik. Artıq zəng edən adamın qarşısında həmin şəkil peyda olur və bu yeni bir şeydir. iPhone üçün yeni bir şey. Keçək FaceTime-a. Bilmirəm aranızda nə qədər adam bu FaceTime-dan istifadə edir, amma FaceTime-ın ən yaxşı üstünlüklərindən biri ondan ibarətdir ki, əgər həmin adam sizə cavab vermədisə, məşğul idisə, siz ona video mesaj göndərmə imkanınız var. Sadəcə video çəkirsiniz və həmin şəxsə o video mesajı göndərirsiniz. Yəni FaceTime-ə əlavə olunan subtitle rejimi də yeniliklərdən biridir. Foto bölməsi də yenilənib. Artıq foto bölməsinin insan üzü tanıması daha da yaxşılaşdırılıb. Üstəgəl insan üzündən başqa o həm də heyvan üzlərini də tanıyır. Kamera bölməsində də bir dənə yenilik var. Kamera bölməsində olan yeniliklərdən birincisi odur ki, əvvəl biz makro çəkiliş eləmək üçün 0.5, yəni ultra geniş bucağa girməli idik. Artıq 1x-da makronun işarəsi çıxır və biz makro çəkilişlər edə bilirik. Hal-hazırda ekranınızda makro çəkilişlərin nümunələrini görmüş olursunuz. İkincisi isə səviyyə bölməsi var. Səviyyə bölməsi nədir? Əgər şəkili çəkiriksə və ya kameranın qoymuşuqsa ki, video çəkək, həmin o səviyyə ilə, rus dilində uludin deyirlər ona, səviyyə ilə kadrın düzgün olmadığını müəyyən etmək olur. İdman və sağlamlıq bölməsində də yenilik var. İdman bölməsində biraz redesign ediblər, yerləri dəyişiblər və biraz rənglərlə oynayıblar. Sağlamlıq bölməsində isə psixoloji hiss etmə bölməsi aktivləşdirilir və biz orada bu gün özümüzü necə hiss etmişiksə, psixoloji olaraq, mental olaraq özümüzü necə hiss etmişiksə, onları qeyd edə bilirik. Yəqin ki, bu iWatch-la paraleldə də daha yaxşı çalışacaq və bizə müxtəlif hesabatlar verərək psixoloji vəziyyətimiz haqqında bir data mərkəzləşdirəcək və ya data yaradacaq ki, ondan da biz sonra istifadə edəcəyik. Yəni terapiyaya getmək zamanıdır, yoxsa özümüzü çox yaxşı və sağlam hiss edirik. Başqa bir yenilik CarPlay ilə bağlı. Mən avtomobilimdə CarPlay-dən istifadə edirəm. Edilmiş yenilik SharePlay ilə bağlıdır. Məsələn, tutaq ki, avtomobilimə başqa bir şəxslər əyləşib, tanıdığım dostlarım, yaxınlarım və ya ailə üzvlərimdir və onlar bir mahnıya qulaq asırlar və həmin mahnını mənə dinlətdirmək istəyəndə artıq biz əlavə naqib qoşmağa ehtiyac yoxdur. SharePlay vasitəsilə
istəyirlərsə, onlar öz mahnılarını CarPlay-də də oxutdura bilərlər. Bax belə dostlar, mənim hələlik iOS 17 beta-da gördüyüm əsas yeniliklər budur. Daha doğrusu sizin istifadə edə biləcəyiniz, bəlkə də sizə lazım olacaq əsas yeniliklər budur. Çünki orada müxtəlif xırda yeniliklərə belə gedilib. Bu hələ beta-da işlənilir, hesabatlar göndərilir. Ekranda da orada xüsusi bölmə var ki, məsələn, hər hansı bir fikir varsa, hər hansı bir təklif varsa, onda onu yazıb göndərə bilirik. Hələlik stabil olaraq işləyir. Arada bir ilişmələr olsa da, bu mənim çox xoşuma gəldi. Yəni iOS 17 tam olaraq istifadəyə veriləndə biz bunu cihazımızda yeni bir nəfəs gəldiyini hiss edəcəyik. Növbəti Smartman-də görüşərik, qismət olsa.